Sual var, o biri sualdır, təzədir, o tek adamdır. ABS 3 bucağıdır, bərabər tərəfli. Bərabər tərəfli dediyinə görə sırası mən düşünməliyəm bucaqların 60-60 dərəcə olmaqlarını. Baxın, təpə bucaqların buradakı 60 dərəcə olmağını düşünməliyəm. Amma bizdə bir maraqlı bir məsələ var. Uşaqlar, burada bir dənə belə bir düz xətt verib və buradan bir dənə belə bir perpendikulyar indirib. 90 dərəcə deyib. Uşaq deyir, bura 15 dərəcədir AB tərəfi. Deyir ki, DY ilə DS bərabərdir. Yəni uşaqlar, DY ilə YS deməkdir. Və buranı Y verib, buranı da D verib, buranı da S verib. Deyir, BY ilə DS bərabərdir BY ilə. Yəni BY, baxın, buradır. DS də buradır. Yəni buraları XX düşünsək, deyə bilərik. Sonra da deyir, bizə AB 15-dir, deyir, DS-ni tapın. Gəlin tapaq. Uşaq, bir dənə bax, C bucağın neçə dərəcə olduğunu bilirik də. 60 dərəcə təbii ki. Və bu bucaq 60 dərəcədir. Onda uşaq, burada ki, bu Y bucağı var, ha. Burada neçə dərəcə olacaq? 30 dərəcə. Və bu, indi bir dəqiqə göstərəcəm sizə. Və bu, yaşıl, çəhrə rəngini elədiyim sizə. Və bu, orada 30 dərəcədir. 30 dərəcə bucağın qarşıdakı katet hipotenuzun yarısıdır. Bu üç bucaqda da uşaqlar, baxın, bu hissədə. Əgər burada DS X düşübsə, 30-un qabağı X-dirsə, deməli, YS nədir? 2X olmalıdır ki, biz bilirik ki, 30 dərəcə bucağın qarşısındakı katet hipotenuzun yarısıdır. Deməli, hipotenuz da 2X-dir. Uşaq, bu bərabər tərəfli tutsaq olduğu görə, bunun ABS-i ilə BS-i bərabərdir. Yəni, 3X bərabər 15-ə, X də bərabərdir 5-ə. Biz sən də soruşur ki, uşaqlar, DS nəyə bərabərdir? DS-in də X qəbul edilmək görə cavabımız 5 olacaq. Sonra keçək, deməli, digər suala. Şu digər sualımız da bir çoxluq sualıdır. Deyir, NAB-nin birləşməsi 12-dir, B 7-dirsə AB fərqini tapın. Əgər bir çoxluqda bunun hamısı, baxın uşaqlar, hamısı nə verib? Hamısını verib 12. Amma sırf bu B hissəsi var, ha, bu B hissəsinə verib 7. Bu buranı da verib 7. Uşaqlar, mən deməli düşünürəm ki, 12-dən 7 çıxsam, alaram 5-i. Yəni, 5 aldığım hissə uşaqlar, bu yerdə qalan bu bir hissə var, ha. Buradır. Bu da uşaqlar, bu hissədə NAB fərqidir. Niyə? A-da olub, B-də olmayanlar, deyil, bizə də o lazım deyə cavabımız nədir? 5-dir. Bu da maraqlı bir, ikinci bir sualdır və asan bir sual idi. Keçdik, 36-cı sualda maraqlı suallardan biridir. Gəlin, baxaq. 36-cı sualda belə bir şey verib, deyir ki, A üstündə X 12-dir, A üstü Y nədir? 3-dür. Bizə deyir ki, uşaqlar, A üzərində X çıx Y böl 6-nı hesablayın. Uşaqlar, A üzərində X çıx Y necə ala bilərəm? Mən bu A üstü X-i A üstü Y-ə böləndə bölmə zamanı əsaslara eyni olan qüvvətlər çıxılır. Yəni, A üstü X-in A üstü Y-ə bölünməsi bizə A üzərində X çıx Y verər. Ona görə, bu, mən A üstü X çıxsın Y-in yerinə, uşaqlar, buradakı bu 12-ni 3-ə bölürəm, yəni eləyir 4. 4-ü yazıram sürətdə, aşağıda da 6. O da bərabərdir. 2-yə çırpanda 3-də 2. Bizim cavabımız olacaq 3-də 2. Bu da belə.